Orqanizm elə bir şeydir ki, bir balaca diqqətsiz davrandığın insana düşmən olur. Özünüzə diqqət edin. İnsanın ən böyük orqanı olan qaraciyər və qaraciyəri qara günə qoyan problemlər. Bu dəfə ilk müzakirəmiz bu barədədir. Ən çox yayılan qaraciyər problemlərindən olan hepatit C necə müalicə olunur? Bu barədə peşəkar mütəxəssis deyəcək. Bu orqanda olan problemlər yaşa və statusa baxmır. Və insan bir balaca diqqət etməzsə, ətraf mühitlə olan bağlılığını azaldır. Göz problemlərindən danışacağıq. Göz problemlərinin əlamətlərini də deyəcəyik. Yaşamın gözəl olması üçün sağlam olmaq lazımdır. Bizimlə sağlam olun. Yaşamaq gözəldirin sponsoru, həyatınıza dəyər verən Modern Hospitaldır.